Bismillahirrahmanirrahim. Rabbishrah li sadri ve yessir li amri ve hlul ukdete min lisani yefqahu qawli. Hayırlı vakitler dilerim tüm İslam dünyasına ve özellikle de Türk dünyasına. At Türkman Uydu Kanalı'ndan değerli aziz seyircilerimiz hoş geldiniz, safalar getirdiniz. Her peygamberler günü saat 4'te biz sizden canlı bir yayında baş başayız. Her Peygamber günü də sizlərdən bir konunu ələ alıb o konunun üzərində konuşmamız olur. Aynan zamanda da az sonra konuşmamızdan sonra ekranda çıxan nömrəyə qanşar kimin bir e, dini sualı var edəbi ilə ara, arasın bizlərdən sorsun biz də xidmətində bulunub sorusuna cavab verəcəyik programın sonunda inşallah. Taala. dəyərli aziz izləyicilərimiz bugünkü konumuz olacaktı sevde ve sevgi üzerine. Allah Teala her insanda bir mecmua tabiat, beşeriyet tabiatında bir mecmua sıfat halk etti. Bu sıfatlardan sevde ve nefretlenmek... razılık ve ikrah ve çef ve şiddet ve hüzün ve başkaları. Ama bu sıfatların içinde bir sıfat var, çok güzel maaniler ve çok güzel simetler kaldırıptı. Eğer geldiyse doğru bir şekilde öz yerine bırakıldıysa hayatımızda hayatımızı saadetten dolduracaktı. Bu sıfatın da adı sevgi sıfatıdır. Ki insanın aleminde, alem-i fedainde, içeri aleminde... bir utmaq gibidir. Bir necədir be askərə üzmək gibidir. Ale kullun her çeşin özü öz zatına, öz içərinə qalsın. Amma bu sevgi demək qazdığımız naqsı sevdadır. Və nə sevgi sidiməxtə bunu gələğən sizlərdən bu günkü proqramda açıqlayaram. Sevginin çox rast simləri var ən əhəmiyyətlisi və ən gözəli və ən ağırı və ən əzimi Allah təala-nın sevgisi olmaqdır. Yəni mömin insan gərək Allah təalanı özündən və əhlatından və nəfsindən və hər bir şeyindən daha çox sevsin. Valləzinə əmənū əşdə hubbən lillâh İman gətirən kimsələr sevgiləri çox quvatlı bir şəkildədir. Allah Teala yakınşar. Allah Teala'nın sevgisi bizleri koyar çok muharramattan uzak olalım. Yani de biz lillesef işledik şey ki sevdanın o kadar maanisini, o kadar mafhumunu itirmişik. Yani sevgi diyende rastan fikrimiz gelir, oğlan kız sevgisi yanına. Ve istiyendek de milletin aklını muhatabı edağın. bir örnək, yani bir misal verəğın sevgi üzərinə bu misali verəndə məcburan qəhrəq bu misali oğlanla qız arasında olan sevgidən veririq. Çünki qalan sev sevdələr, sevgicilər deməli qalmayıbdı, amma üzərinə o qədər önəm və anlaşma yoxdu. Cəmiyyətimiz içində məsələn nə oğlan sevdası var, baba oğlan sevdası var, e, dostluq ahbaplıq Arxadaşlıq, bunlar hapsı indi təkər-təkər gəldilər. Və ən adim sevgi Allah Taala-dan bizim ağərimizdə olan sevgidir. Biz gündə 5 vaxt Allah Taala-dan görüşməyimiz var. Yəni biz bir e, örnəyin deyim, məcburan bir də dönürük oğlan-qız sevdəsindən örnək məthəl veririk. Bizim bir qızdan mövtidimiz olanda O qızı stirik alaq özünü, sevır gözünü. O özü də bizi aynalma şaırdan necə deyər dəcişimdədir. Əlbəttə an fəç əsbabımız girir. An gözəl qoxunu vururuq, saçımızı tel üstə tarıb, ümidvar e, bərbərə gedib özümüzü tərtiib edib, bilse bil bu qız bizə nədir sevır göznə? Bəc görsün, bəc bir mandarda görsün. Ey dil əl acəbəbəs. İndi biz o işləyən kimsələri iş yerində məcburdur. Onun Allahu Taala nə əsbabına baxar, nə üst başına baxar. Və innemə qalbina baxar. Üstü başı bulanıbdı, bu istibu ayırı məsələdir. Amma mən evdəyəm. Gələc qahım bir bayaz girişcirəm. Pənciriş indi şərti odacı bayaz olsun. Bir pəncirişcirəm. Kalbimi də pəkləyim əsbabından əvvəl. Durum Rəbbül Aləminlən, çünki Rəbbül Aləmin. Mən iddiə edirəm aləmin də diranam, Rəbbül Aləminisəyuram. Delil de sevdeme, sevdeme o da ki ben beş vakit namazı vakti vaktinde ede edirem, Kur'an'ımı okuram. Allah Teala sevmediği yerde beni görmürü. Bana deyip bu yerlerde olma, ben sevmem bu yerleri tamam cihetmirem. Bu yerlerde ol, ben bu yerleri o yerlere giydirem. Yani hakikaten sevdamı ithbat etmişim Rabbil aleminde, ef'alimde ve ibadatımda.

bir şekil sevsin evladından ve babasından ve milletten daha fazla. Peygamberi akramın da sevdasını eğer üracımızda olduysa elbette Peygamberi akram bizi nehyettiği yerlerden, sevmedi yerlerden gerek biz hazır olmuyor. Yani ben bir işi edendem gerek düşünüm. Hel acaba manın peygamberi ekram sallallahu aleyhi ve aleyhi ve sellem mani haz eder burada görsün. Mesela biz indi mavzu'an ahirinde de biz mavzu'an ahirinden biraz ruhsat alalım. Özümüz öz özümüzden getirek bura bidayeye özün. Mesela bir arvat haram bir şekilde bir erkeği sevdi. Arvat evlidi. Ve bir erkekte evlidi haram bir şekilde bir başka bir arvadı sevdi. Tamam bu insan eşine hıyanat etti. Ama eşine hıyanat etmemezden evvel gerek bilsin Rabbil alemine hıyanat etti. Çünkü sen o arvattan ki ilakat kurupsan hıyanat ilaqatı sen o onidan ey bağlantı yoktu ara yerimizde. Akıt şer'i yoktu. Ve o, o haramdı sana. Çünkü o akıt irtibatı var başka bir adamla. Şimdi o adamla hayatı hoştu, nahoştu. Sen Murakkas dergisen şer'an gidesen onun hayatını dergisesen. Ve şer'a etesene bunu yolu vermez. Bu yolu vermeyip sana. Eydi Allah-u Teala'nın sonra kime hıyanat ettik? Peygamberi Akram'ın huzurunda durduk, hıyanat ettik. peygamber Akram diyen de inni mubahin, mubahin bikumul umam men sizuden yarın ümmetler üzerine tebahe ederim. Eydi üst da ki bizim için hain diye gidek haşr ümmet Muhammed'in içinde eşimize hıyanat yetmişik, Allah'a hıyanat yetmişik, peygambere hıyanat yetmişik. Yel acaba yarın cidendek, dolandak peygamberin ümmeti içinde peygamber döner bize bakar diyor. Eyyettü geldi bura. Yoksa kavar bizi o ümmetin içinden diyor. Çık. Sen dünyada nefsu o saytara o yok idi. Sen Mabâde'i ve kıyamı ve ihtiram etmedi o dini. Aşratı ve babası ve nene ve kardeşleri hepsinin başına şak ettiler. Büyük bir kıyanat acaba biz burada Peygamber sevgisi içerimizde doğrudu? Yani biz iddia edindik, diyendik, peygamberi severiz. Bu da peygamber sevgisi içimizde hakikati? Eğer peygamberi seviyorsak bu şekil işler ederiz. Kırkızlık ederiz. Peygamberi seviyorsak içki yitarız. Peygamberi seviyorsak başka günahlara gireriz. Elbette yok. Bundan sonra Allah Teala emrettiği sevgi bize ala beytin sevgisidir. Kullâ eselukum aleyhi acran illel meveddete fil kurba. Ve insan da Bi tabiatil hal daima sevdigi şahsa bakasan biraz müyulu olur. Sevdigi şahsa biraz itaat olur. O şahıs nesta'di ise özünden yapar olsun. Kassaten burda Allah Teala'nın ve peygamberi akramın ve ala beytin sevcisinin içinde bir ibadat itaat etmez. İtaat etmez bir ibadat. Yani mesela Allah Teala senin namaz istedi, namaz kılsan bu itaat etmaktır. Sevdigüdan Allah'a itaat edsan. Peygamberi akram seni ne yerde bazı qadayalardan nehyetdi. O qadayalardan uzaq olmaq itaat. Ali Bey'i sanu uzaqı xumsu vacib etdi. Çünki Allah Teala peygamber xumsu vacib etdi. Bazı fuqaların rəyində ən qüvvətli rəylər ondan Ali Bey, yəni ayma məsumun fərzd etdi xumsu zarmızə. Sen humus verende o ahle beyte itaat edesen, muhabbatı itpat edesen özleri için. Ve bunların da sevgisi allah Teala farz edip Kur'an-ı Kerim'de üzerimizde olsun. 3 üç sevgi sevde var. En azimi, en büyücü allah Teala'nın sevgisidir. Ondan sonra gelen sevgi, peygamberi akramın sevgisidir. Ve ondan sonra da ahli beytin sevgisidir. Gelagın kalan sevdeler ki Allah Teala bizden istedi özünü kebeşeriyet diye ara yerimizde ke taamulat diye. Allah Teala çok muhabbetler üzerime üzerimize vacip etti. Beşeriyet diye bu üç azim sevgiden sonra nene babanın her da baktıysa Allah Teala Nene babanın adı zikri olundu. Ardı icarasan öz adını da zikrettirdi. Allah ve ati'ul valideyn. Ve bil valideyn ihsanav. Allah Teala affedersiniz. siz yerde valideyn bizim için tekrar bir şekilde bizden istedi itaat ve muhabbet. Ve nene babanın da itaat etmeğinde ve sevmeğinde aynen bir azim ecir var. Bizi ataştan kurtartırı hi sabil çünkü sen hem itaat edeceksin Rabb-ül âlemin'e, çamre itaat edeceğine de senene babaya, hem de nene babanın sevgisi içeru da koyursan itaat edersen özlerine. Değerli aziz seyircilerimiz ekranda gördüğünüz gibi yakın şart kimin bir suali var ise dini bir sual istiflal etsin bu fatra vücudumuzu biz hizmetinde bulunmak. İnşallah programın sonunda program da bugün peygamber günüdü. Canlı bir yayındaydı. Kimin suali var ise biz hizmetinde bulunup sorusuna cevap inşallah. Nene baba ne o hakkı da ne o sana bir küçük et içen. bir küçük nutfaydı o babanın belinde bir bayaz mürekkepten tek bu tek mükevvaniydi. Atlandı nene onun rahmine yavaş yavaş mudga alaka bu tertibetten ila en sümük sümük ete ...kablanıldı. Yani bizim indi bu zamanımız eski zamanda olsaydı. Yəni o əskiz zaman deyəndə peyğəmbər zamanının vaxtından öncə kafir indi islam olardı. İndi sunar qoyurlar. Ananın karnı üzərinə uşağı göstərirlər. Yəni onda bu sunar o axıd olsaydı fərazən. Nancə insan Allah təalanın azamatını görərdi, imana gələrdi. Kimin çəkə bir çengəm yavaş et, yavaş-yavaş 9 ay, kimi 6 ay, kimi 7 ay ananın karnında dünyaya gələrdi. Dünyaya gəlir bir çengəm et nə fəhim nə idraki var. O qədər əli və ağzına dəgəndə yeməğini yərtər. Pisəbil baş qərizə aclıq qərizəsini tox etsin içərisində. Nənə yuxusun, şirin yuxusun satırı. Nənə yoruldu, nənə qahırı nənə. Baba da yoruldu, işləri gətirir. İndisətü olsun ayrı uşağın masrafı olsun. Seni bir çengemi ettiler, bir çengemi etiydi o. hayata meydana attılar, adam ettiler. Ağzı açıp kolu ve kuvvet gelmeği bile Allah Teala'ya çifretmeye başladı. Peygamberi akrama çifretmeye başladı. Nene babaya çifretmeye, sökmeye başladı. Hani bizim burada Allah Teala ve Peygamberi akramu ale ve nene babanın sevgisi. Her acaba böyle insanın da kalbinde sevci var? Hatmen yok. O bir sevda ki Allah Teala emretti bize devamlı olsun içerimizde eşimizin sevdası. Ki buyurdu dedi ve ceale beynekum meveddeten ve rahme. Ki tefadzul etti. Allah Teala mumtennen üzerimize ezvecilerin, eşlerin üzerine attı bu fazlı. ve cealallahü teala özi ara yeruzda muvaddet ve rahmet farz etti umut var indi hapmız hacete gelendek içimizde indi adamlar 10 ildi toy edip adamlar 20 ildi adamlar 30 ildi adamlar 50 ildi adamlar 5 ildi adamlar 1 ayda adamlar 1 ildi elbette ya şadug müsterf o bir taraf ki bizim eşimizdi la bu küç sıfatı var bir sev bir gözü au küç sıfatı var bizim dilimizə görə dərc. Nə qədər həvlədir həyatda o sifətləri dərci yaşın. Tabii o bir tərəfdə bizə qənşər aynan ümid var, bizdə üç sifət var olar sevimlər özün. Nə qədər həvlədilər həyatda o sifətlər dərcişilmir. O sifətlər bir səbəb olmasın bizim əlimizdə bir-birimizi nifrət edəq, ikrah edəq. Əgər məndə üç sifət var isə Sevmirsə eşimi özün. O eşimdə bir iki sifət var isə mən sevmirəm özün. Amma labud bir 10-15 sifət var məndə eşim sevir özün. Və eşimdə də bir 10-15 sifət var, mən sevməram özün. Fə bu 10-15 sifət müstəhəqtdir. Mən qalan həyatımı bununla bitirəm. İndi o bir sifət qəlaətdi. Ki sifət sevilməri hapımızda kimsəmiz kamil deyil. Hapımızda bu əsliqliklər olur. Hepimiz bu esyüklüklerden, ayıptan uzak değiliz. Ama ala kullin, vacib üzerimize birbirimizi tahammül edek. Ne koyar bizi tahammül edek? Sevci ki Allah Teala bizden ister. Eşimize kanşar sevci. Ve sevan da sevciliğine kanşar gerek daimen muhlus olsun. Yok ben bu adamı sevdim. Mesela Umidvar boyunu sevdim. Umudvar suratını sevdim. Umudvar ahlakını sevdim. Həttən 100% yarın bir adam görər məndən daha üstün sifətlərdədir. Umudvar məndə para yoxdur, onda para var. Onda gözəllik var. Av men bil aqıs, qadınımı sevdim camalı xatır için, bə az sifətləri xatır için. Həttən yarın bir qadın görərəm qadınımdan daha fazla umudvar gözəllikdədir və ailə sifətləri var, mənim qadınımdə yox. Bu olmasın bir səbəb mənim üçün xianət etməyə. Olmasın bir səbəb mənim üçün sevgisindən vaz keçməyə. Allah Taala sənə dirdi indi get dörd arvadı sən götürdüyü al. Amma dördünü də bir müstəvadə sev. Həl acəbə biz indi Allah Taala adalet məvzuu deyəndə Qurani-Kərimdə deyəndə lən təadilu və lən təadilu odaje və lən hapsını razı etmişəm. Hər birinə ayda 250 min nar veriram. Bu eve bir çilata mata alsam o eve de bir çilata mata alalım. et azizim bu adalet dağcım. Allah Teala bunu kaz diyetmeli. Allah Teala adalet kaz diyedir, diri hapsini bir müstevede siyav. Edebilirsen hapsini bir müstevede siyavsan vallahi edebilmezsen. Çünkü Allah Teala senedir len, len tufidu te'bide tefsir. Yani ilel ebed havl yetsev adalet edesen edebilmezsen. Labud, labud. Labud. birsinə o birsindən biraz fazla meylü ola bilər. Labud bu bir qəlat qəbul etməyən bir həcat. Bu meyl səni aluda dağır. Aşqılar deyirlər yengi şərbə suyu, aşqi şərbə suyu içimin olacaqdı. Əlbəttə yox. Bunu da biz bir örnəc veririk. Fə biz gərək sevciyimizdə ixtlas olsun. İxlaslığımız sevciyimiz doğru sevciyimiz qoyar bizi bir-birimizə xəyanət etməyə. Sevciyimiz Benin nana nasi Aleyküm Aleykümselamu aleyküm. rahmetullahi ve berekatuhu. Buyurun, berekatu. buyurun bacım. Ben, ben kişimi çok severim. Ben. Soyumu yedi. Ne adı özel? ben, ben çok severim. Kimiz yani çok yerli bir insan var. Yerim Ben, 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 ben olmak. Bala. يعني يعني بس يعني كيف بالمجاوز يعني شو عاوز منك شيء بس يعني توخي ما ما بس عويل ولا شيء يعني جيزا إن شاء الله تجاوزه في جبرنا. من آخر شيء لا روا النامرام آخر حشاته. سوس كي وز بالبر وز وسوس بس دنا قرض عشوا. بس ما عم مقو... ما عم نقولش ما تجاوب بيرمنا.

Ha, yani abbas, mazir var lazım, bucağı şaz görmesin, bucağı heybet görmesin. Tamam, yani bucağı abbas, ne amma çok da olmaz. Gelsin niyeti bucağı neredin? Tamam, tamam. Allah tıkamasın. Allah tıkamasın. Yani, İnşallah selahir güzellerine var. Məndə amma hərəkətə yetəndən ədə çox qahir. Xiləm yani, yani ya, halbi etmə yani, yani, bir təqdirsin yani məna bu şeydir. Bacım, proqramın sonunda cavabı dinləyinlər. İnşallah qəhr qalbo zulajuda. Allah bilmem yani ne vasıf edilmiş ki insanları Allah'ın kaderine yani bir tane itiraz eder. Atlanak o bir sevgiye ki Allah Teala muhabbetlerini ferz edip üzerimize o da arkadaş sevgisi. O şarttan ki o sevci Allah için olsun. Yok arkadaş arkadaşı sevsin para hatır için. Arkadaş arkadaşı sevsin gezmek hatır için. Arkadaş arkadaşı sevsin imma bacısı hatır için. Av arvadı hatır için saf, halis bir şekilde arkadaş arkadaşı sevsin Allah için. Ve Peygamberi Akram da sallallahu aleyhi ve aleyhi ve sellem buyurdu. Bir denene arkadaş tutanda özü için. Sevende özünü selacın özüne. Tut selacın en selamen seni çok seviyorum. Diri bu haçet onun kalbinde bir muhabbet eçer sana kanşar. Ve ben seni Allah için seviyorum. Allah şahit yedi kat asmanın üzerinde. Allah şahit benim üracımda Sənə qanşar ay məslahatım yoxdur. Amma səni o axlaqını sevdim. Sənü məhəbbətlə güsəyədim. Sənü arxadaşlıq məwqifü sevdim. Sənü məsələn ijidlə güsəyədim. Sənü nəxvausəyədim. Nəxva od çı darə düşəndə mənim yanında durdu. Sənü mənimlə məwqifü, şərəf məwqifü, əhəlat mövcündə üzüm ağ etməğü, evə gidəndə, çıxanda ehtiramla girdi və çıxdı. يعني بودا بير سيوجدا الله تعالى بزدان ستري اهل اتلر ارخضشتر اريرندا وأين وعينان زمان ضدا بغنبري اكرم صلى الله عليه واله وسلم بوردودي اوثق عرى الايمان الموالاة في الله والمعاداة في الله والحب في الله والبغض في الله يعني ان قواتل قال الايمان قواتل إيمان اودشي من الله تعالى يجسن سيون Mualet yedim kim Allah'tan da onidan olum. Kim Allah'ın düşmanı da zıddına durum. Allah için sevim, Allah için ikrah edim. Avsak ural iman. Ve ayrı yerde buyurdu dedi. men kunne fihi iman. Üç kadıya eğer geldiyse olduysa sende doğru imanın halavatını, şirinliğini dadasan. En yekun Allah ve resuluhu ahabbu ileyhi mimma siwahuma. Allah Teala'dan ve peygamberi akram hapsi kimseden fazla sevgili sevgisi çok diyor ayında. En yuhibbel mar'u la yuhibbe illa lillah. Sevdası olsun bes Allah için. Ve nece bir dene ikrah eder çifre dönsün. Yani çifri de ikrah eder çifre nece bir dene ikrah eder ki ataşa atılsın. Bu şekil gerek içerisinde olsun. sizə bir yol göstərim peyğəmbəri akram sallallahu alayhi ve sellem dəri əgər yaptıysanız özün məhəbbət əravuzda dağılı, məhəbbət çox olub dedilər bəli ya rasulullah salla dedi efşus salama beynikum əreyə əvzda daimən yerində xəaus salam verin bir-birinizə bu məhəbbət özü zəraydə ruhlarda 4-cü məhəbbət əhlad xussum əşrat və mal səvcisini Allahu taala istərdi bizdən قل ان كان اباؤكم وابناؤكم واخوانكم وازواجكم وعشيرتكم واموال اقترفتموها وتجاره تخشون كسادها ومساكن ترضونها احب اليكم من الله ورسوله وجهاد وجهاد في سبيله فتربصوا حتى ياتي الله بامره والله لا يهدي القوم الفاسقين. بخ الله تعالى برد لو ميدان دا Lom et meadı buları sevmək üçün çünki buların sevgisini özü əkdi içərimizdə. Amalıyadır bizi əgər gəldisə biz buları, əmvalimizi və əşyalarımızı və qısım qavmımızı Allah Taala'dan fazla sevdiksək. 5-ci sevda Allah Taala bizdən istir özünü vətən sevgisi. Vatan o yerdir ki biz nənədən olduq içində. İntimamız özünədir. Cinsiyəmiz o yerdəndir. Nənəmiz, babamız, qocalarımız, həpsi o yerdəndir. İçindən yediq. İçində içdik. Xeyrindən və damcününi yaşadık. Ləbud bizdə gərək o vətənimizə bir halin olsun. Velabut də bir bir təmahçər insan üzləşdisə bu vətana təmahhi olduysa Ləbud o insanın qarşısında durağıl. Çünki vətən torpaq adam olmayacaqdı öz özünə difa etsin. Vatanın evlədi bizik. Necə bundan kaç il öncə vatanımız təhlükəyə uğradı evlədləri minkulli necə deyər hər bir havldan çıxdı evlədləri difa etdi vatana kezalikdə ey vaxt. Vatan ehtac olduysa bizlərə vacibdir şerhən üzərimizə durağım vatana difa edəğim. 6-cı səhvdə baxasan Bu biz burada nece diğer mihvar el kelam da sözümüz da cişildi. Bakasan adam bir arvadı sevir, o arvadı almırı Almadı o zaman. ki halet var. Bir halet var. Bir arvadı gördü. O bir arvadın üzerine çok haçet ettiler. O arvada müteallik oldu kalbi. Ama kasbetmedi. Yani sa'yetmedi o arvadın. Onun üzerine melamet yoktu. Bunca redbet sevgisi kalbine girdi. Ama sahi etmedi. Ne bu arvattan selaşsın. Ne bu arvat, ne bu geçende baktı özne. Yani gözünü yumdu bu arvada bakmadı. Mücerrad ile i'cebten fazla çıkmadı sevgisi yazıya. Bir muharram iş için sahi etmedi. Ne ve şer'iye, ne mücalese, ne konuşmak, ne inşigal etmek vacibatından. Bada adam mağdurdu. Oğlu insanda bu şekil kadayalar oğlu ama olmağı bir şer'i bir macal vermek deyici. Kim? Abdurrahim. Buyurun programın aziz arkadaş, kardeşimiz Abdurrahim buyurun. Selamun aleyküm. Selamun aleyküm. Aleyküm selam. Aleyküm selam. Hoş geldiniz ustadım. Baştan gözlerine. Allah razı olsun. inşallah. Allah razı olsun dedem. Sağ olasın. Buyurun. Benim rahmet olsun. E, Kur'an'da bazı yerlerde Allah-u Teala yani dair ve eterde varan bir e, Allah-u Teala yani bakım beşer, beşer bende yani bakım, bakım yani bu, bu ne istifadır yani bu, bakım yani insanlığında tamam ya bu, bu, bu mesela. Ustadım bilmem Sersu Kelsinliğe. Cəssi kəsildi. Hər halda yəni yanmadı gözün. Bacımız Leyla qatdı. Buyurun bacı Leyla. Salam aleykum. Aleykum salam bacım. Dalın salam. Necəsən? Allah razı olsun bacım. Sağ olasın. Buyurun. Sağ olun, razıyam. Rəhmət olursan. Buyurun. İndi mən xəstəm e, var idi. Yoxdur dedim. Yoxsundur qoyun qəsən. Yəni özümüz də yağğın. Və indi bu xəstəlik gəldi. Bilmirəm daha. Yəni nəzə oğul qorxuram. Qəssim təzə edim. Ya yani sen neden korksan? Ya bak deməxə xəstəxanaya gəlib qoyilmalı, boş ehtiyalı, ha. Və xəf. Mən maraf. Qanlı həmə nəzəfiə. Tamam. Ə. İnşallah başı proqramın sonunda dinləyəcəklə bizə. Inşallah. İnşallah. i̇nşallah. Bu həmə nəzəfiə üzərində də biraz daha dəhadarıq. Tamam. Allahcu yaxşın. Tamam. Tamam. Yəni. Fətala mə bir səy olmadı. bir kadıya inince diğer bir sa'i olmadı özünden harama bu bir müşkile şer'iye yok içinde. Ve in, al peygamberi akram buyurdu dedi sevişmek meselesinde oğlanla kız yerinde buyurdu sallallahu aleyhi ve aleyhi ve sellem dedi lem yura lil misl nikah an ayi kadıya şi sitçi de nesevansın evlenmek bundan fazla kalmakları galat bir kadıya. Baktı ki tane ne birbirini sevire özlerini. Üçüncü ümid var seni yarın müstəqbalan başqa məşkilərlər tərtib edəcəksən. Mən qızımı sevdiyinə vermədim. Avsan qızını sevdiyinə vermədi. O oğlunu çünki sevdiyinə almadı. Yarın bir gün o ayrı adama vardı, bu da ayrı arvad aldı. Amma bunların sevgi qəlblərindən çıxmadı. Zaman dolandı, bir də bir-birlərini gördülər. Bir də bu sevgi ümidvar içərlərində şeytan çünki ölməyib, bir də dirildi. Bu sevgi, umut var kıyadet eder özlerini haram yola. Biz burada ne ettik? Burada fesat ettik yer üzerinde. O bir hale o da ki askere insan bir arvadın sevgisine düşer. O arvad asla evli bir arvattı. O arvadı asla vermezler özde. Onu da havl eder, selaşı, eder. Ya umudvar hılva şer'iye olara yerlerinde yani kılva gayr şer'iye affedersiz oğlar ayırlandı. Umut var, umut var. Toks, çok çok muharramatlar oğlar ayırlandı. Bu şekilde sevdaya Allah Teala'nın la'natı var. La'natı var yani tarıd min rahmetihi. Men olmaz bir arvad, irtibatı var kişisinden ben dedim bunu sevim. Bu şişil sevdikleri Allah Teala haram edir bize. Eydi bu şekilde sevdaya tuş olduysa insan ne yapsın? Birinci, Məsələn, mən bir rəwandın sevgisinə düşdüm və bir qızın sevgisinə düşdüm. Qız deyə hələ danışırıq. Avval ilac odur ki, mən gələcək evlənmək tələb etdim. İndi verirlər mənə qismət olurucu, bu cəhdi edən bir kişiyə ona qədər, 100-ə qədər getmə cəhdi. Bir çərə baxdığı vermirlər, vəz keç. Çünki zəvaç əsl ilacdır. Əgə baxdığı ilə əbəd vermirlər, nəfsü və ve şuarı etkinən annəhu Ya ez getirsin bu kadiyadan. Çünkü bir insan bir kadiyadan ya ez getirdiyse olmursa fikir istirahatı eder. Sen ha o gece gündüz düşün bu kadiyanı. E yok, bu bavdu'ta niye ez o zaman nefsüyle istirahatı olur sende. Uzak öde nefsü haram bakışlardan, şehveyden bakmacından kimsenin namusuna, teci bu şekil tefkirlere düşmeyesen, Tevaccüh elâginen dördüncü nokta Allah Teala'ya Çünki Allah Taalaya tövəç etmək səni haram yolundan men edər. Biz qardaşımız Abdurrahimlə çox üzr diləyirik. Səsi bizə kəsilmək bir şəkildə yetişirdi. Umud da var özü əyi an ifadə etdi. Biz əyi anlamadıq. Biz fi kulləh qardaşımız bizim proqramın əziz ardaşlarındandır. İnşallah kusurumuzu da af edər və gələcək həftə qatılmağını bəklərik dörd gözlə. Allah Taala inşallah ömür qoyduysa qısa bir ara veririk qısa aradan sonra gətirdik göndərdiyiniz məktubların və Aryan bazı qardaşların suallarının cavabına fəvkalən bizimlə Bəli, aziz izləcilərimiz, bir daha xoş gəldiniz öz məktublar, konusuna. Kimin qisməti olmadı bizləri arasın, əvə yedə bilmədi bizləri arasın. Ekranda az sonra çıxan nömrəyə canşar edə bilib bizi. Telefon çalsın bu nömrəyə hər günsə 09:00-dan 12:00-yə qədər kimin şəxsi rəqəmimizdir bizim. Tək cümələr günü biz bu rəqəm üstə yoxuq. Qalan günlər 09:00-dan 12:00-yə kimi rəqəm üzərində olmuşuq. Kimin sualı var, xidmətində bulunuruq və sorusuna cavab veririk. Fatıman annəsinin adı na məktubu ilə başlarıq bacımız. E, konşusunda bir qəziyyə olubdur. Təaziyləri oldu. Dir, bu ev mən bilirəm borcluydular. Yəni o qədər borcluydular imkanları yoxdur ən ölünün ən basit həjatlərini. Yəni bir sabun nədir ölünü yaxamağa dair imkanları yoxdur asından özün. Bir kəfəndə imkanları yoxdur asından özün. Amma də taməl kubra hərda təaziya Bularının eyündə bu alam bir şkil gəlir üç gündür yıx ediblər bularını eyündə. Ey səhabidir məcbur oldu borc etməyə oyanbından fisebil təaziən masarifini ört örtməyə. Və bunun üzərinə həzidarlıq bir danışma yaparsız aləmdə və bəcə bir ibrət olur. Avalan təziə qırmaq şərən təziə şərən yoxdur. Uruf bir qadiyədir. وتعزيه ما غدا مكروهت مكروه تعزيه ما غي يعني جيد من تعزيه دا يما غياب اللام اما يما غم يعني يما سم ضها ايد يا سم بير جناح مام جناح اما يما ما غم مكروه اودشي يعني اتما سو ضها ايد اكرام العهد دا تعزيه اولندا بيغمبري اكرام قونشلارنا ديال التعزيه اطعموا ال جعفر فانهم منهمكون Yəni bir e, mühafizətlərin birisində təəzziyə olanda bir evdə qonşular yemək məsrufu qaldırdılar. Yəni siz gedisiz, ay xisəm, ay əşrat, bu evin üzərinə gədiniz siz əc bacımızın sözünə görədir bir sabun ta, ölü yəxmaq sabun paraları yoxdur. Yəni kəfın paraları yoxdur. Sən bunu qoyubsan bir məbləğ böyük məbləğ borca məbləği zikredibdi bir böyük məbləğ borca düş altına düşsün vallahi nədir səni səbəh ayırı günərtə ayrı axşam ayrı, ayrı səni tox etsin səni 3 gündə bunun evindəyi xedibsən bunun naxsı şəriətdir naxsı qanunda bu var rücaən bu adətlərdən vaz keçsin təazi səhabının üzərinə bu qədər getməvün bu qədər yükləməvün əsasən təaziyə mağə məkrəh tə, məkrəh məkrəh yəni qeym nəbiləğən Hacer nənəsi adına bacımız. Yəni bizə Həcc və Umra üzərində 2 nöqtə var, işarət veriblər bizim. E, bu nöqtələrin xətt qoyulşağın. Həca Umraya gedən kimsələr bir, bir bizdən istələr armağan üzərində. Vacib dağ Həcc etsən armağan gətirsən alamçın. Vacib dağ Həcc etsən gedəndə Həca və Umraya alamçını armağan gətirsən. İn doğs haziyyətindən bir bir sirrli qoxu gətirib qayır. Çim cəliyanə baba qaxanda o qoxudan qaldır məkkənin qoxusundandır. Oranın qoxusundandır. Məsələn siva gətirib təsbih gətirib munnan fızda vacibdə gəzər və bu etdigimiz qadaya hapsi şerəti oxdur. Yəni təklifə fəzlüllə həc bilməri, keçin əməlin yapsın yoxsa məşğul olsun siz uca hədiyə almaqdan. Bu bir İçinci bu vacibetten de buna çok iltizam etmişik. Vacibetten üzerimize, eğer bizim üzerimize yük var. Mesela ben bacımın, kardeşimin, aşiretimin veresede hakkını yemişem. Bunlardan boyun azadlık almak vacip düzelme gerek yedim Bunları razı edin, haklarını eline döndürüm. Yok ben gedim pazarlarda dolanım onun için deşleş al, onun için kemiş al, onun için kumaş al. Bu vacibetten de acı sen git vacibatı öyle. Git yetir vacibatı var. Hace gitmemezden evvel <laughs> Allah'ın kançarında özü azad etmemezden evvel günahlerden cet alemden bera azzimme Allah Teala seni günahdan geçer. Eğer seninle özünün ara yerindeydi. de. Eğer benim hakkım var ise benim varasam yipsav, benim hakkım manı bühten edipsav, benim hakkım benim gıbatim edipsen, ben boynu azad etmem Allah Teala seni boynu azad bez bunda. Çünkü bu hakkı nasıl? Allah Teala o hakkı azad eder. Çünkü seni özü, özü ara yerindeydi. Celle Celaluhu. Fe hediye vazip vacib daci ihtimam verme onun özne. İhtimam verin o kadar bala az zimmete cedin bala az alın. Mustafa Nenası hakikaten incikli bir mavdu bu mavdu. Kardeşlerimdir nenemi atıbları üzerime. Nenemi sormazlar. Nenemi aramazlar. Nenemin hapsi masrufu üzerime. Direğinde nenemle ben bir evdeyiz. Çişim dedir benimle yat aparmışık nenemi yanımıza. Çişim sarf edir neneme. Kardeşlerime de çalıram diyorum. Baba gelin neneviz de ahı. Üracında yara etme. Un gelin sorun gedin. Kardeşlerimin birisidir. Ağzını açırım. Nenemiz mübarak olsun. Lillesef-i <lülşedî> şedid ki nene bu kadar yorulandan sonra evle ağzını açsın desin nenemiz mübaraçı olsun. Bu nece bir kıyım. Ürekti sende evladım nene ve kan şerbele haçete geldi. Nene seni az az yukudan uyanardı, uyuklardı, şirin yukusun kakardı sene satardı. Özü o pislerdi, o seni pislikten çıkarttı. Bu da cezası ne Beyici olandan sonra, aklı biraz hafif olandan sonra, çihabımız bu güne oğlayacağız. Nenemiz birbirimizin üzerine atırık. Dirik nenemiz mübarek olsun sana. Bu da insaniyatımız. Bir haçet veririm sizlere. Üç kardeşsizdir, üç kardeştiler. Gidin namaz kılısız. Hacı giydisiz. Umraya giydisiz atk cihat fi sebilillah yetmiş kere ölün cennet yüzü görmezsiniz. Nene baba senler razı olmalıysa cennet yüzü görmezsin. Fecet yetir öz ve kardeşlerim. Cedin yetirin öz Cedin yetirin öz güze Bu kadar eşidir ki mevzu bizde çok çok oluptu. Bir kıyana zavcıya mevzu bir de nene babaya kıymak nene babanı atmak. Ve bu da iman zayıflığından geldi. Allah Teala'dan uzak olmamız bizi bugüne sağladı. Nermin adına bacımız Diri benim yetimim var. Benim evime misafir gelir. Misafir evimde kalırı. Yeri içeri yatır. Fahal acaba diri misafir için caizdi benim evimde yesin, içsin, yatsın. Tabii bu bir khatar bir mevzudur. Bir evde yetim varisa bakırsan vallahi men dayiyim, vallahi men amiyim. اولا sen veli dayısan o eun babası öyle bir velisi kim ola? Koca oğul. Ama sen ne kocalarsan, kocaları da gelsen. Vallahi men amiyim, vallahi men dayiyim, vallahi men dayı oğluyum, vallahi men bilmem kimim o evdə ağzına bir luqma qoymaq sənin üçün işkəlat var içində. Da Əgər o luqmada zərər verirsə özlərinə gərək vacib tə'viz edəsən özlər. O döşəklərin üstündə oturmaq sənin üçün işkəlat var içində. Şərədir bəli bir dəne zərər verirsə gərək tə'viz etsin amma bir dəne də mucbar isə getmə gədir əlində aparsın. Məsələn, əjar yeməq pal məsəlində bir məbləğ, ayda bir məbləğ mühəssəs etsin. Hər gedəndə mən orada qatsam bir bursa fəlinin xərfinəc olacaqdı. Qoy deyək 25 min nəf, mən gedəndə mənə 25 min nər avuzlarına basaram. Ayda 100 min nər çıxardıram, həbələ veriram, o yetimim. Sən mətul öz yetimü biləsən, belə getsən, sorsan, qoyardım elə müsahəmə el özləri. Fə yetim iəndə yeməq-yemək bir az işqal şərayi var. Yetim də gərək bilahsız kimdir. o kimseler ki balık olmayıblar. Oğlan kız. Balıq özümüz de bilirsiniz ne deyirik balıq olmayıblar. Ta'lamasın sinir buluğu ulaşmayıblar. Onların evinde yemek yemek senin için işgalat şerayı eder. Gerek caiz deyici gerek özü bu kafiyeden uzak edersen. Abu Enes adına kardeşimiz bilmem sualımız çoktu bize ulaşan suallar. Yunutman kardeşimiz bilmem ne vakti kadar vaktimiz kaldı. Ebu Anes kardeşimizdir pazarda dolaşan zevahifler ki bela böyle koyuyorlar. Şimdi bu yenici tesbiye bu alamın kızına şer satan, alamın kızına nimre veren, alamın kızına affedensiz sürtüşen bu kimseleri biz devletten, kaymakamdan, devletten mutalabe ederek pazarda murakip kursunlar. Emni vatani vasıtasından, indi mükafaha vasıtasından, medeni asbaptan girsinler, pazarda dağılsınlar. Bes, yo geldikler şahıslar özlerde şer satsınlar. Yok böyle mütedeyyin şahısları seçerim bazarda dursunlar aleme bir şekilde baksınlar öz namusları kimin bunların alemin namusuna mekayet olsunlar hafız etsinler alemin namusunu yani bazarda hakikaten bu kazıya çok oluptu. Abu Cuvad adına fitne üzerine fitne adam av arvad üzerine bir okubası nedir müjde verir gözlerine peygamberi akram sallallahu aleyhi ve aleyhi ve sellem dedi la yedhul cennete nemmam Fitnəy insan cənnət üzü görməz. Fə sən ey fitnə edən qız və orvad və adam və cənz oğlan fitnə edisən, ara bozmaqçı fitnə etsən, həqət gətirib aparmaq üçün bilginən cənnət üzü görməsən. Bundan da fazla həqət səudəlüt marəx. İstərsə o cənnətdən özü yəxsi edibsə və qalbı axlaquzarına. Amə o yə ularda sən və girən fitnə insan sıhat qoy. Qov yazıyorsun. Fitnaya məcal verdü, evə girdü, öcündə həcət etdi, qəsbən mə Alikə səni müşkülə salacaqdı. Yox, fitnə insanı durut. Necə özü səndən utanmır, həcətü aparıb yəmbiəndə qolışına, ka sən də utanmısan özündən qavəs. Çünki fitnaya belə heyim bir gözlə baxma onun. Ümid var, o fitnaya bir səbəb olar qan tökülüsündən. Fa qoy bu şərsəni başudan uzaq olsun. Bədinənə səadnə bacımız, də mən kişimi çox sevirəm, kişim də məni çox sevar. 7 ildə uşağımız olmur. Ələmin hajati bizi rəhmet mədir. Bə duaydılar mənə deyirlər. İnşallah balqadın qucağında uşaq görməsən. Bacım kimsəmizdən dua duaydan gəlməyib, bə duaydan getsin. Vəlla təala da haqq işlər. Allah təala kimsənin kimsəyə qançar bə duasına görə işlənməyəcək. Allah Teala Kur'an-ı Kerim'de vaazih ibare idi andir. Çimuzə oğlan verdim, Çimuzə qız verdim. Çimuzədə aqim etdim. İndi bu aqim etmək sənin üçün ümidvar sənin məslahatundan daha əfzaldı. Nişi oğlu qızı olan nə qoyubdu meydana? Bu ilin yaşıtu bacımız üç oğlundan ağızlarını açırlar baclarına deyirlər, nenəmiz sene mübarək olsun. Ümidvar Allah Teala sənin övlad verdisə, yanınının tərk Allah etməsin. Bunun tək bir dənə olu evlə içində. Və ümidvar Allah Teala səni siyır istəmir bir belə evlad versin sənə. Allah Teala səni hifz edər, səni məqiyyətə vallah. Fə sıxılma acınla bu qədə ayaqlar səbəbindən. Təaləma bu amr Allah Tealədəndir, xoş gəlib Allahdan. Hic danımıza getməsin belə şeylər. Leyla adına bacımızdır, xəstəm var. E, niyyət e, nəzriyətdəm xestəmş folsun Qurban Kəsəm indi bu humma nəzəfiyədən qorxıram. Humma nəzəfiya biz bacılarımıza deyin kimin əlində yara var et doğrama asın. Bir etin də atdıq kazana qaynadı, qaynıyanda nə qəssalıq var içində ölübdi, qorxma oğul. Amma əludə çiğ et doğursan, əludə yara varsa doğrama, bundan intiqal edər. Bu bir. Əgər o qoyun quzuda da xəstəlik varsa. Bir də tanış qassaptan alın, hər qassaptan niyət almaun. Ceddədə almayun, ceddədə duranlardan almayun. Biz indi kimsənin rızqını kəsmirik. Amma o ehtimal o satdan özü də bilmir. Bu xəstədir, o xəstədir. Fə tanış bir qəsbətən alın, tanıdığınız adamdan alın. Hətta nəzirinizi yerinə gətirasınız. Əgər haqq hə qorxursa və edə bilmirsə, bu fətranı sabr elə nəzir üstə borcdu. Bir fətra sonra bu xəstəliyinin adı yatsın, onda qaxcınan ədə etdinən borcu bu. Gedək bu günün hikməsinə. Cam kırılı. Kırıldığı anda da bir saniyə səs qalmaz biter. Amma yerdə olan camın parçaları, qalığı kim əl vurduqca özünə əlini kesər. Ağzımızdan çıxan yaralı sözlərdə o parça camlar kimindir? Ümidvar o dəqiqə dediyimiz zaman səs incikli sözümüzün səsi bitti amma o cevliçi yaraladıq içərisində parçaları hər zaman yadına düşdükcə ürəyinə qalnadı. Və heç bir zaman kimsəni incikli sözdən incitməyinə bunu əyy düşüncünə. Keçək bu günün proqramının sonunda bir gün olan insanlarımız ki bizə tövsiyə ediblər dua. Dua rahmatlı Hacı Ömər e, Musar və dua Badzumz نزميا شفاء دعاء قرداش حيدر عسكر شفاء ودعاء قرداش مز زين الخليل بلارتون الله تعالى دان عاجل برشكل ده شفاء وانا ده رحمة دي لرخ إلهي أجوز المحمد نزو حرمات بيت وقرآن وهارك من أزن حرمات ورياو يا رب العالمين خست الارمزة عاجل شفاء يغسل وفير بالرزق بر بورسل الارمزة عاجل بالفرج Irak'ın maaşın doğulacağına milletin üzerinden bu karanlık bulutu aparcınan sevci kardeşliği dağıtkınan. İlahi veba hastalığı kaldırcınan yer üzerinden milletin içinden. İlahi biz biliriz, üzümüz karadı, günahımız soğuktu. Ama biliriz, seni ve rahmatu hepimizin günahından daha büyüktü. Fe rahmatu kabla bizi ya Rabbel alemin. Talebelerimizi nacih elacınan, tevfik elacınan, yetimin dulun haline rahm elacınan, mazlum sizinin sizinin azgınan, İlahi her çeş indi alın kaldırıp kalbinde bir dilec var, bir dua var. İlahi her çeşin ceviline göre veresem. Biz sizlər üçün bir zaman duamızdan məhrum etbərsiniz. Siz də bizləri və bizimlə çalışan qardaşları, osonlar qoy unutmayan qardaşımızı duazdan məhrum etməyin. Hoşca qalın. Assalamu alaykum və rahmetullah və, və bərəkət.